Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində 148 nömrəli marşrutun sonuncu dayanacağında və 71 nömrəli məktəbə yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonuna dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 1,3 sot torpaq sahəsində inşa olunub. 2 otaqdan ibarətdir. 5 daş kürsüdür və cüt daşdır. Qaz, su, işıq daimidir. Kanalizasiya sistemi mərkəzidir. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Real alıcıya qiymətdə indirim mümkündür. Həyətə bir maşın rahatlıqla daxil olur. Ətraf tam yaşayışdır. Ev orta təmirlidir. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Solda sanuzel. Sanuzeldən sonra solda evin mətbəxi. Bura yataq otağı. Və bu da evin zalı. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində 148 nömrəli marşrutun sonuncu dayanacağında 71 nömrəli məktəbin yanında 1,3 sot torpaq sahəsində 2 otaq həyət evi satılır. Qaz, su, işıq daimidir. Kanalizasiya sistemi mərkəzidir. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Real alıcıya indirim mümkündür.